Sosial şəbəkələrdə Qobu qəsəbəsində sahipsiz itin az yaşlıya xəsarət yetirməsi ilə bağlı görüntülər yayılıb. Daxili İşlər Nazirliyi ndən bildirilib ki, hadisə Qara Dağ rayonu ərazisində yaşayış kompleksinin yaxınlığında qeydə alınıb. Sahibsiz it 2014-cü il təvəllüdlü az yaşlıya hücum edərək onu dişləyib. Uşaq xəstəxonasına yerləşdirilib. Təbibin məlumatına görə, uşaqda çoxsaylı, müxtəlif ölçüllü dişlənmiş, cırılmış, əzilmiş və soyulmuş yaralar müşahidə edilib. Təcili olaraq əməliyyata gətirilən az yaşlıya tibbi yardım göstərilib və reanimasiya şöbəsinə yerləşdirilib. Hazırda vəziyyəti ağır qiymətləndirilir.